Avropa Birliyinin Ermənistanın Azərbaycanla sərhədindəki müşahidə missiyası ölkə ərazisindən çıxarla bilər. Dileqraf.com məlumat verir ki, Bu haqqda report yazır. Xəbərə görə Ermənistan Avropa Birliyinin missiyasının fəaliyyət müddətini uzatmamaq haqqında Azərbaycanın tələbini yerinə yetirmək niyyətindədir. Azərbaycan ordusunun başqərargah rəisi Kərim Vəliyev keçən günlərdə bəyan etmişdi ki, Avropa Birliyinin missiyasının Ermənistanla şərti sərhəddə yerləşdirilməsi vəziyyəti daha da gərginləşdirir. Baş nazir Nikol Paşinyan Ermənistanın bütün konstitusiyasını dəyişdirməyi planlaşdırır. Bu haqqda Joqovurd məlumat yayıb. Täşir yazır ki, Paşinyan dəfələrlə Ermənistan Konstitusiyasından narazlığını bildirib, xüsusilə Nikol Paşinyan müstəqillik bəyanaməsinin qəbulunun 34-cü il dövümü ilə bağlı müraciətində bəyan etmişdi ki, bəyanamə ilə konstitusiyanın məzmunu eyni deyil. Mümkündür ki, Ermənistan baş naziri bununla müstəqillik bəyanaməsini redaktə etmək və ya dəyişdirmək niyyətinə ihan vurub. Konstitusiyanın 203-cü maddəsinə əsasən konstitusiyanın preambulası olan müstəqillik bəyanaməsi dəyişdirilə bilməz. Ləqim, bu səbəbdən hakimiyyət konstitusiyaya dəyişiklik etməyə yox, Azərbaycan arasında onu tamamilə dəyişdirməyə öhdəsinə götürülüb. Geri gəlmişkən bu sülh müqaviləsinin imzalanması üçün rəsmi Bakı tərəfindən irəli sürülmüş əsas şərtdir. Ermənistan konstitusiyasında istinad edilən sözü gedən bəyanamədə Azərbaycan və Türkiyəyə qarşı ərazi iddiaları yer alır. Rəsmi Bakı bunun Ermənistan konstitusiyasından çıxarılmasını tələb edir. Sülh müqaviləsi İrəvan bu addımı atdıqdan sonra imzalanacaq.